Aha. Hamsının izahına. Demek nelerin fərqini öyrənməliyik bugün? Birincisi dedi ki, have'in tək gələn forması. Yanında heç bir şey yok. I don't see it. You don't see my screen? I see your screen, but up from, I don't know you what write. You don't see what I write? After the mm. You write have, I see now. Just a second. Yes. Can you see now? Yes. Uh-huh. Have yes. Got, and have to. Have to. Yes. Ve bildik ki have'in bir de hansı forması var? Have, has, had. Düzdür. Yanında have, has, had. Have, onları has, yazdım. Have, uh-huh. Have got, has got, had got. Got, had got. Aha. Have to, has to, have to. Birinin üstünde izah eləyək, ona görə yazmadım. İndi bunların fərqini öyrənək. Yenə təkrar izah eləyirəm, diqqətlə qulaq asın. Bunlar nə deməkdir? Birinci başlayıram have-dən. Gördüyümüz kimi have tək işlənib. Düzdə yanında heç nə yoxdur. Məsələn, deyirəm ki, she ilə yazsam she nə olmalıdır? She has. Has. A car. Məsələn, she has a car. Tutalım ki, belə yazdım. Belə eləyək, videoda da düşün. She has a car. İşte, əgər have, has, had tək gəlibsə bu, deməli cümlədə əsas verildir. Sualın inkarını nə ilə düzəltməlidir? Do, does, did. Do ilə hansı düzəltməlidir sualını? Have. Aha. Duyunan düzeltmelidir. Duyunan düzeltmelidir. Have. Dazı neye göre yazmalıyıq? Has'a göre. Has. Bu da olmalıdır. Had. Başa düşdük. İndi məsələn, she has a car. Nə işlətmişik cümlədə? Has. Has işlətmişik. İndi nə ilə sual verməliyik? Dazla. Dazı gətirdik. Got olanda özünə. Daz olmadı. Yəni, got olmayanda daz olur. Bəli, got olmayanda sadəcə belə tək işlənəndə do daz dilinən. İndi dazı yazmışam əvvələ. Does she? Demişik ki, cümləyə does yazanda avtomatik fiil. Does she? Dəyişməlidir. Nə sual olmalı? Have olmalıdır. Does she have a car? Dedi ki, bir də təkrarlayırıq. Cümləyə does yazdığımız anda she-nin də yanındakı bu has-ı çevirməliyik. Have formasında verməliyik. Yaxud da inkarını düzəltsək. She doesn't. Have a car. Yenə. Avtomatik əgər cümləmizə does yazmışıqsa, dəyişməliyik, eləməliyik nə? Has-ı eləməliyik have formasında. Başa düşdük? Va bir də təkrar eləyirik. Cümlədə have tək formada gələrsə. Have-dir. Təkcə have yoxdur. Yanında nə olmalıdır? Has-dir. Keçmiş zamanda bir də have. Keçmiş zamanda da have. Bunlar gələrsə, tək gələrsə, yəni yanında heç nə yoxdursa, do, does, did-lə verməliyik. Oldu mu? Evet. İndi məsələn... Mən does işlədəndə has orada. Aha, does-ı yazdıqsa cümləyə has... Cümlədə has olardı, inkarda və sualında have olur. Have olmalı, düzdür. Məsələn, indi tutalım ki, keçmiş formada yazdım. She had a car. Sualı nə ilə verməliyəm? Did. Keçmiş zaman. Did she have a car? Aha. Have a car? Deməli, əgər cümləyə did yazmışıqsa, cümlə keçmişdən çıxıb, hansı zamanda olmalıdır, hansı formada? Have formasına qayıtmalıdır. Aydındır mı? Olmalıdır. Did she have a car? İnkarını da yazsa, she didn't have a car. Aha, she didn't have a car. Bəli. Buyur Ali, nəyi soruşmaq istəyirsən? Do-da olanda... Do-da heç...
burada olanda heç nə dəyişmir. Yox, bax. They have a car. Yazmışıq they have a car. Düzdür? Əvvəldə sadəcə do-dursa have olur da. Yəni have a car. Do they have a car? İnkarında they They don't have a car. Yəni, do olanda heç nəyə dəyişməyə ehtiyac yoxdur. Okay? Aha, deməli, have olanda sadəcə have, has, had olanda sual cümlə inkarı nə ilə düzəltməliyik? Do, does, did nə? Do, does, did. Do, does, did nə düzəltməliyik. Sonra keçək nəyə? Dedi ki, have got. Have got. Yaxud da has got. Had got. Yaxud da olsun. Had got. Had got. Bunların cümlədə işlənməsinə. Əgər bunların yanında got varsa, deməli burdakı have, has, had köməkçi fe'l. Özü sualını da düzəldə bilər, inkarını da düzəldə bilər. Aydındır mı? Onlar sual çəmri düzəldir. Do, does, did, onlar olmur. Olmur, yox. Bircə dənə yanında got olarsa yazmağa ehtiyac yoxdur. She has got a car. Eyni cümlədə nə əvvələ gəlir? Sadəcə, heç nə dəyişmədən... Bəli, heç nə dəyişmədən sadəcə have, has, had cümlənin əvvəlinə gəlməlidir. İnkarında nə yazmalıyıq? She has got a car. Has not a car. Yox, has not got. Got yazmasaq düzgün deyil. Heç nə, onu da bilməli. Bax, bu bizim cümləmizdir. Yanında got varsa dedik ki, nə eləməliyik? Sadəcə has-i əvvələ keçirtməliyik. Has-dən sonra not yazmalıyıq, amma got cümlədə olduğu yerdə qalmalıdır. Aydındır mı? Aha, she has-in got a car. Məsələn, deyirəm ki, they have got a car. Nə tər olmalıdır? Have they got a car? They haven't got a car. Başa düşdük burasında. Yes. Okay. Sonra davam eləyək. Deməli, bir tək yanında got varsa, köməkçi fe'ldir, özü düzəltməlidir. Yoxdursa, əsas fe'ldir. Sonra bir də var, have to, has to, have to. Bu have got və have nə demək idi? Var, vardır. Məsələn, mənim varım. Var, vardır. Amma bu ki, indi öyrənəcəyimiz have to, has to, bir də nə? Has to, had to. Bunlar nə deməkdir? Bunlar modal fe'ldir. Tərcüməsi, yəni bir növ malı məli deməkdir də. Bu must kimi, amma must-dan daha zərurilik var. Malı məli mənasına gələ bilər. Yenə have to varsa do ilə verməli, hamı diqqətlə qulaq asın. Sonra tapşırıq verəndə yaza bilərsiniz. Has to olanda yenə verməli sualı does ilə. Have to olanda did ilə verməli. Məsələn, belə bir cümlə yazaq. Can you see? Yes. She has to read. O oxumalıdır. Has to deyirəmsə, o oxumalıdır. İndi həmin bu cümləyə sual vermək istəyirəmsə, has to varsa sual nə ilə verməliyə? Has to. Does ilə. Does. She. İndi has, does yazmışıqsa. Yox, uşaqlar, does yazmışıq. Has to. Has to. Yenə, bayaqki kimi, əgər cümləyə does yazmışıqsa, has keçməlidir nəyə? Have. İnkarını da yazanda she she doesn't have to read. Deməli, videomuzda kiçik bir problem olduğuna görə tələbələrsiz davam edirik videomuza və hansı bölməni izah edirdik? Have to, has to, had to-nun izahındaydıq. Have to-ya aid misal yazmağa ehtiyac yoxdur. Has to-ya aid yazmışıq. İndi isə had to növünə aid bir dənə misal yazaq. Məsələn, I had to, qısa bir misal olsun, go. I had to go. Cümlədə had to var, ona görə dedik ki, sualını did-lə verməliyik. Did yazdıqsa avtomatik keçmiş zamanda olan fiil dəyişməlidir indiki zamana. Did I have to go? Bu oldu sualı. İnkarda isə I
Yenə did notdan istifadə eləməliyik. Didn't. Did yazmışıqsa automatic have to çevrilməlidir. Have to-ya. I didn't have to go. Bu oldu keçmiş zaman forması. Deməli, növbəti sonuncu izahat isə bitmiş zamanlarla bağlıdır. Bitmiş zamanlar bildiyimiz kimi nə tərcüzə düzəltmək lazımdır? Have, has və had. Bu üç feildən sonra feilin üçüncü forması yazılmalıdır. Yəni, participle to forması. Əgər bu qaydalı feildirsə, tutalım ki, walk feilidirsə, bildiyimiz kimi walk keçmiş zamanda olmalıdır, walked. Və elə bitmiş zamandadır, yəni üçüncü formada da olmalıdır, walked. Ona görə dəyişmədən arxasına, üstünə iki yazaq, yəni sonunda idi qəbul edir. Amma qaydasız feillərdə bilir ki, məsələn, to go deyiriksə, bu birinci məsdər forması. Keçmiş zaman forması olmalıdır, went. Üçüncü forma olmalıdır, gone. Yəni, bitmiş zamanda düzəldəndə bu have, has, had feilinin arxasında feilin üçüncü forması yazılmalıdır. 76 yaxud da daha çox ola bilər öyrəndiyimiz qaydasız feillərin arasından. Yəni, feillərin üçüncü formasını qeyd etməliyik. İndi bu tipli cümlələrin sual və inkarı necə düzəlməlidir? Məsələn, deyirəm ki, I have gone to the school. Burada have gone verilibdir və bu tipli cümlələrdə have, has, had özü köməkçi feildir. Heç nəyi dəyişməyə ehtiyac yoxdur, sadəcə have cümlənin keçməlidir əvvəlinə. Have I gone to the school? Oldu sual cümləsi. İnkarda da nəqli cümlə formasında verilən cümlədə elə təsəvvür edin ki, sadəcə have ilə gone arasında bir dənə not yazmalıyıq. I haven't gone. Yenə bu has ilə də verilmiş olsaydı, tutalım ki, belə bir cümlə idi. She has gone to the school. Yəni, burada sadəcə biz nə eləməliyik? Has-i keçirtməliyik əvvələ. Has she gone to the school? İnkarda da she has not gone to the school formasında verilməlidir. Had olanda yenə olduğu kimi sadəcə had əvvələ keçməlidir, haddən sonra not yazılmalıdır. İndi bütün bunların hamısından sonra sizə qısa bir cədvəl təqdim eləmək istəyirəm, daha asan olsun deyə. Öyrəndiklərimizi ardıcıl sistematik şəkildə yazmaq istəyirəm. Have to-nu birinci qeyd elədim, yəni have to bölməsinə nələr aiddir? Has to və had to. Bunu birinci yerdə qeyd elədim, ikinci yerdə have, has, had. Yəni, heç nəsi sadə formada gələn have, has, had. Bu birinci, ikinci, üçüncü yerdə qeyd edirəm. Have got. Yenə has got. Onun davam olaraq. Və had got. Axırıncı formada isə have, mötərzədə yazıq, has, had. Üstə gələk. Participle to fail-in üçüncü forması, yəni sonuncu izah elədiyim qayda. Niyə bunları bardacılıqla yazdım? Daha asan yadda qalsın deyə. İlk ikisi, yəni have-in yanında to varsa, has to, have to buna aiddir hamısından. Və yaxud da have, has, had sadə tək gəlibsə, bunun sualını, inkarını nə ilə düzəltməliyik? Do, does və did-dən istifadə etməliyik. Çünki bunlar əsas fail-dir. Özü sual və inkar düzəldə bilməz. Digər ikisində isə have, has, had özü köməkçi feildir. Ona görə biz bunları sadəcə əvvələ gətirməliyik sual verəndə, inkarda isə bunlardan sonra not yazmalıyıq. Əslində, got-a fikir versək. Got nədir? Elə to get feilinin, to get, getmiş zamanda got, bitmiş zamanda got. Yəni, bu özü, got feili özü belə, bu participle to formasıdır feilin, yəni üçüncü formasıdır. Bu bizim tələbələrimizin ən çox qarışdırdığı səhv elədi, elədiyi bölmənin izahıdır. Həmin have-in formaları, have to forması, sadə gələn have forması, have got forması və bitmiş zamanda işlədilmə forması. Bunları diqqətlə yadınızda saxlayın, videodan qeydlər götürün və çalışın ki, öyrənəsiniz, misallarla tətbiq eləyəsiniz və yorum bölməsinə, koment bölməsinə quraşdırdığınız misalları yaza bilərsiniz. Mən oradan yoxlayıb sizə cavab verərəm. Yəni, have to-nu, has-i, yaxud da have-i, have got hansını istəyirsinizsə, cümlədə işlədən sualını verin, inkarını verin, özünüz üçün praktis eləmiş olarsınız. Daha da çox videolarla qarşılaşmaq istəyirsinizsə, daha çox izahatlar görmək istəyirsinizsə, maksimum kanalımıza paylaşın ki, hamıya əl çatan olsun, videoları like atmağı unutmayın. Gələn videolarda görüşənə dək. Bye-bye.